lazım olsun. Yazıqdan çıxan. Ən son nə vaxt istifadə edəmişsən, Ramir? Ən son... 5 saat. Nəyə də istifadə edəliyim? Kakaos. Rəsmi rəqəmlərə görə Azərbaycanda 2021-ci ildə qeydiyyatda olan narkotik istifadəçilərin sayı 34.602 nəfər olub. Axşam saatlarında rastlaşdığım şəxslərdən biri də narkotik istifadəçilərindən biri idi, amma qeydiyyatda deyildi. Onunla söhbətim zamanı məlum oldu ki, əziyyət çəkdiyi bu bəladan canı qurtarmaq istəyir. Hazırda Nizami Köhnə Teatrı Alplan ərazinin qarşısındayam. Burada dostumla gəzirdim və gördüm ki, bir nəfər bikif oturub. Yəni sakit, biraz dərdli, fikirli oturub. Yaxınlaşdım, problemin nə olduğunu soruşdum. Bir xeyli söhbətləşdik, haradasa indi mən sizinlə danışıram. Saata baxın, saat 1-in yarısıdır. Gecə saat 1-in yarısıdır, təxminən bir saata yaxındır. Biz burada söhbətləşirik və mən təəssüflənirəm ki, Azərbaycanda belə insanlarımız, belə gənclərimiz, belə bizim qardaşlarımız, doğmalarımız bu vəziyyətdədir. Mən Ramizlə söhbətim zamanı bəlli oldu ki, Ramiz çox təəssüf ki, narkotik istifadəçisidir və onun əsas istəyi sağalmaqdır. Onun əsas istəyi sağalmaqdır və mən də ona söz verdim ki, mütləq ki, sağalacaqsan. Ramiz, soyadını bilmək olar sənə? Əhərim Ramiz Əhərim. Ramiz, neçə vaxtdır narkotik istifadəçisən? Yəni, son 2 il. Son 2 il. Ondan qabaq. Daimi istifadə edəmək. Necə oldu ki, bu vəziyyətə düşdü hanız? Necə oldu ki, belə istifadə eləməyə məcbur qaldı? Bilmək var. Belə istifadə başlamışam 2009-cu ildə. 2015-ci ildə Sulanda 5 il istirahatdan dayanmışam. Hapisdən çıxandan sonra da 2 ay eləmədim, amma sonra yenə 2 uşaq var, yəni saçlı yavaş-yavaş yenə başladı. Bu necə əldə edirsən, Ramiz? Hal-hazırda 1-2 gün müxtəlif bu zibir ilişkilərindən el qabı, basmaq istəyən, yox, insanın hələ baxmaq istəyən. Bir əsas istəyin nədir, Anus? Əsas istəyin sağalmaq, cəmiyyətimizin. Əvvəl nə işlə məşğul olmuşsan? Əvvəl sənətin jestdən çıxdı maşını. Yəni, əzilən, avariyyədə maşını açıdı. Müxtəlif ərazilərdə işləmişdim. Məşhur servislərdə işləmişdim. Narkot asılın üzrə. Mənə maaş sərfədən bir ay oturub gözləyəm. Bir saatdan bir, iki saatdan bir, bu lazımdır ki, vəziyyətdən çıxmaq. Ən son nə vaxt istifadə edəmişsən, Ramir? Ən son 5 saat. Nəyə də istifadə edəliyim? Kakaos. Metamfetaminlər. Bəs necə tapırsan dediyin? Yəqin ki, tanıdığı adamlar var olanın. Nə qədər xərcin çıxır günləri? Baxlı əldə elədim. Yəni, belə olur. Kimsə yoldan keçəndə də
insan baktığınızı bir şey yaşamışsın. Pul veriyor. Bir marka 100 marka için böyle. Yok, senin ne kadar harcın çıkıyor? Birinci yıl şimdi 20-25 marka. Bax, əsas hazırda istəyim sən mənə deyə zəhmət olmasa. İstəyim nə olsun, sağlamın cəmiyyətə yararlanırsan. Necə ki, sən çalışırsan, dövlət üçün. Yəni, dövlət üçün çalışa bilməsən, çalışırsan, özün. Neçə yaşın var dedin sənə? Ramizlə uzun sürən danışıqlarından sonra onun polisə təslim olması və narkoloji dispanserdən müalicə almasına razılıq aldım. Daxili İşlər Nazirliyinə müraciət etdik. Daxili İşlər Nazirliyindən isə Ramizin sağalması üçün bütün hüquqi addımların atılacağı bildirildi. Ramiz kimi vətəndaşlarımızın bu bəladan qurtulması üçün vətəndaş olaraq birləşib narkotikə yox deməyi bacarmalıyıq.